Orada nə qədər rus əskəri var? 1960 əskər olmalıdır. 8 kazarma tikiblər artıq və tikməkdə də davam edir orada ruslar həmin kazarmaları. Niyə bizim ərazimizdə 10 min rus əskər olmalıdır? Niyə onların kazarması üstündə rus ordusu ifadəsi yazılmalıdır? Niyə? Niyə bu şeylər olmalıdır? Biz yaxşı olanları da deyirik, ona da cürətimiz və cəsarətimiz çatır. Olmayanları da ifadə edirik. Məgər Xocavəndin bir hissəsi azad olub, Hadrutun bir hissəsi azad olub, Şuşanın bir hissəsi azad olub, Şəkəndin ermənilərə qaytarılmasını biz deməməli. Qırmızı bazarın ermənilərə qaytarılmasını deməməli. Alandan sonra Xankəndindən ordumuzun geri çağırılmasını deməməli, ifadə etməməli. O torpaqlar bizimdir ifadəsini işlətməməli. İşlətməli və cəmiyyət bilməlidir ki, real vəziyyət nədir? Biz o adamlardanıq ki, müsbəti də demək cürətimiz var. Başımızın üstündə Allahımız var. Və çatışmazlıqları da deyirik. Bunu ağzımızı bağlaya bilməzsiniz. Maaş alan müxalifət bunu deməsin. Getsin maaşını alsın, xərcləsin, səsini də çıxartmasın. Və desin ki, cəmada 4 il yarımdan sonra ruslar gedəcək. Gedməyəcək ruslar. Ruslar dünyanın heç yerinə basıb aldıqları yerdən çıxmayıblar. Çıxarılmayana qədər. Rəhmətli Əbülfəz Elçibəyin hakimiyyəti onları basıb çıxartmışdı Azərbaycandan. Yeni Azərbaycan partiyası Azərbaycanı yenidən işğal elətdirdi. Bunu deməli, niyə də deməyik? Niyə də deyilməlidir? Utanırıq mənim kimdənsə. Bəlkə yalan danışırıq. Bəlkə orada rus ordusu Azərbaycanı işğal eləməyib. Onda belə çıxır ki, Yeni Azərbaycan partiyası könüllü sürətlə ruslara verir bu əraziləri. Sizin də burada o günləri bir nəfər de, hörmət elədiyim adam da Allah şəfa versin, amma ki milli məsələdə hörmət sadı yoxdur. Necə anı biz ruslara razılıq verməsəydə hansı hadisələr olacaqdı? Bunu millət vəkili deyir. Nə ixtiyar var onun bu cəmaata Allahsın bu ifadələri işlətsin? Bəlkə Bakını da verir ruslar işğal eləməsin deyənə? Bu nə fikir formalaşdırırlar? Məgər biz getib aldıq ki, bilirik ki, hadisələr hansı istiqamətə inkişaf eləyəcəkdir. Bu nə məsələdir? Fakt oradadır ki, Azərbaycan ordusu geri çağırıldı azad olunmuş torpaqlardan. Bunu işarə eləmədilər. Azərbaycanın millət vəkilləri o cümlədən konstitusiya pozğunluğundan danışmadılar. Burada gəlib izahat vermədilər ki, Rus ordusunun Azərbaycan ərazisində olması qanuna uyğundur yoxsa yox. Onun izahatını versinlər, Qozbel atın nağılını danışmasınlar bu xalqa. Bunların sanki bir vəsvəsi var. Azərbaycan cəmiyyətinin Qarabağ məsələsində diqqətini yayındırırlar. Yanlış ifadələr verirlər, yalana yönəldirlər xalqın diqqətini. Hələ şey yoxdur, torpağımız işğal olunub, bugünlərdə ərazilərimizdə erməni əsgərləri at oynadılar, terrorçuları at oynadılar. Aray Karutunyanın mənim torpaqlarımda nə işi var? Hə? Birazdan da qoyarsın məsələ ki, biz ermənilərə status verməsək, bizi işğal eləyər bütün dünya. Bu nə məsələnin qoyuluşudur? İndi atıblar ortaya ki, bütün dünya bizə qarşı qalxardı. Niyə qalxır? Nə deyib qalxacaqdı? Mülki əhali oradan çıxmışdı, öldürüləcək adamlar terrorçular idi. Yerdə qalan sən də mülki əhalini, sən Rus niyə dəvət eləməlidir bura? Sən dəvət eləyirdin, gələrdi, qalardı, gəlməzdi, rədd olub gedərdi, bir dəfəlik məsələ də həllini tapardı. Bu, bilirsiniz, bu cəmaatın özdəki bunların bir bəlli komandaları var, bəlli komandaları. Birini deputat eləyiblər, birini keçmiş hakimiyyət nümayəndəsi kimi yetişdirirlər, özdə bəsləyirlər hamısını. Çox yaxşı şəkildə Bordağda kimi bəsləyirlər hamısını. Bu adamlar da çıxırlar utanmadan zamanı yetişən kimi xalqa ictimai televiziyadan, bunların dövlətdən maliyyələşdirdiyi vasitələrdən çıxıb xalqı aldadırlar. Niyə bizi ictimai televiziyaya buraxmırlar? Bax, sual edirəm, Azərbaycan iqtidarı deyir ki, biz siyasi açılım eləyirik. Niyə bizi ictimai televiziyaya buraxmırlar? Niyə mənim xalqım mənim sözümü eşitməməlidir? Kim verir onun pulunu? Dövlət büdcəsindən alınmır onun pulu. Bir ara bir sanki. Müharibə gedişatında. Müharibənin gedişatında. Müharibə diyanan kimi. Sizi deyəsə onda da dəvət eləmədilər. Onda bir iki verişə dəvət elədilər və xahiş elədilər ki, Rusiya ilə bağlı çox biraz yumşaq davranaraq. Mən dedim ki, dövlət müharibə aparır, mən mahnı ola bilmərəm. Müharibə dövrünün şərtləri ayrıdır. İndi sual edirəm. Bu hökumət elan eləmir, Ay Əvəz bəy, siz də bu prosesin mətbuat qanadının içərisindəsiniz. Demirlər ki, Azərbaycanda siyasi açılım var. Demirlər ki, demokratikləşmə var. Sual edirəm, mən istəyirəm ki, bu demokratikləşmə olsun, bu prosesə dəstək vermişəm. Cəmiyyətimizin radikal hissəsinin təpkisini alaraq, hökumətə satıldığım iddialarını udaraq, bu prosesin Azərbaycana verə biləcəyi faydadan yararlanmaq üçün, dövlətin inkişaf etdirilmək üçün bu məsələdə razılıq prosesində iştirak etmişəm. Bir ildir gedir bu proses. Nə nəticə var? Nə nəticə var ortada? Ancaq bizim telefonlarımıza cavab verirlər, sağ olsunlar. Yoxdur müəllim. Mən telefonçuyam. Mən telefonçuyam. Onların səsini duymaq mənim üçün böyük lütf zatdır, anlaya bilmirəm mən. Mən siyasi mübarizə aparıram. Bir ara sıx-sıx görüşdünüz sizdə. Mən sıx-sıx görüşməmişim. Mən sıx-sıx olmayıb mənim təmaslarım. Bir dəfə olmayıb görüşüm Ədalət müəllimlə keçən ilin fevral ayının sonlarında. Sonra o şöbənin işçiləri ilə iki yoxsa üç dəfə görüşüm olub.
Bu ilin əvvəlində, yanvarda bir daha ədalət müəmmindən görüşmüşəm. Bəs salam, bu ilə də məsələ bitib.